Qəzalar yeni ölümsüz ötüşmədi. Yol nəqliyyat hadisələrində həm can aldı, həm yarım can etdi. Hadisələrin təfərrüatlarını izləyək. Gəndov yalama avtomobil yolunun Xaçmaz şəhər ərazisindən keçən hissəsində Toyota Prado, VAZ-2106 və VAZ-2109 markalı avtomobil toqquşub. Qəza nəticəsində VAZ-2106-da olan Xaçmaz şəhər sakini 31 yaşlı Zaur Zeynalov dünyasını dəyişib. 24 yaşlı Kamran Mürsəlov isə ciddi bədən xəsarətləri alıb. Yaralı dərhal Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Müvafiq tibbi yardım göstərilib. Tibb müəssisəsindən verilən məlumata görə o, müalicəsini davam etdirmək üçün paytaxtdakı tibb müəssisələrindən birinə göndərilib. Göygöldə də avtomobil qəzası baş verib. Hadisə rayonun Quşqara kəndi ərazisində, Gəncə-Şəmkir magistralında baş verib. Zəncirvari qəzada Mercedes, VAZ-2107 və qoşqulu traktor toqquşub. Yol nəqliyyat hadisəsi 5 nəfərin xəsarət almasına səbəb olub. Ağstafa rayon sakinləri 68 yaşlı Mahirə Xəlilova, 32 yaşlı Günay Xəlilova və Şəmkir rayon sakini 58 yaşlı Kərim İbrahimov Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. 2 az yaşlı isə Gəncə şəhər 2 saylı birləşmiş uşaq xəstəxanasına yerləşdirilib. Şöbəmizə 113 xidmətinin ambulansı ilə Göygöl rayon ərazisində baş vermiş qəza nəticəsində xəsarət almış 5 nəfər şəxs çatdırılmışdır. Aparılan müayinələr zamanı xəsarətdə müxtəlif bədən xəsarətləri aşkarlanmışdır. Bir nəfər xəstədə isə sol bari topuq nahiyəsində sınıq olduğu aşkarlanmışdır. Lakin xəstə müalicədən imtina etmişdir və özə xəstəxanaya getdiyini bildirmiş və xəstəxananı tərk etmişdir. Şöbəmizdə olan xəstələrin müayinə və müalicələri davam etdirilir. Vəziyyətləri yüngül və orta ağır kimi qiymətləndirilir. Göranboyda piyadanın ölümü ilə nəticələnən qəza baş verib. Yolu keçmək istəyən Qaramusalı kənd sakini 78 yaşlı Nadir Rüstəmovu maşın vurub. Yaralı xəstəxanaya çatdırılsa da onun artıq öldüyü məlum olub. Faktla bağlı araşdırma aparılır. Bakı-Qazax əsas magistralının 168-ci kilometrliyində, Kürdəmir rayonunun Sığırlı kəndindən keçən hissəsində də qəza olub. Belə ki, sürücü Göranboy rayon sakini 73 yaşlı Yelmar Rızayev Mercedes markalı avtomaşınla Gəncə istiqamətində hərəkətdə olarkən qəfil idarə etməni itirərək yolun kənarına aşıb. Nəticədə avtomobildə olan sərnişin Göranboy rayon sakini Tamara Rızayeva elə hadisə yerində dünyasını dəyişib. Birdən birə yaxın gəlimdən rulub çıxdı da, nətər olubsa döndü bir şey belə düşəndə maşın olmadı ki, bu sözün də bilmədi. Bütün faktlar araşdırılır.